Bura bizim evimizdi. Bu mənim atamdı. Bu da anamdı. Bu isə mənim nənəmdi. O gecələr mənə nağıl da danışırdı. Amma indi heç kim gülüb danışmır. Elə bil kimdənsə küsü bilər. Deyirlər müharibədir. Müharibənin nə olduğunu bilmirəm. Bircə onu bilirəm ki, mənlə heç kim oynamır. Birdən qorxulu səslər eşidildi. Atam tələsi evdən çıxdı. Oyuncağıma dedim ki, qorxmasın. Birazdan atam qayıtdı. Dedi ki, tez olun, gedirik. Ermənilər kəndə hücum ediblər. Biz meşəyə qaçdıq. Hamı qışqırırdı, hamı ağlayırdı. Nənəmə nəsə oldu? Dedi ki, mən burada qalıram. Sonra nə oldusa, anam da yıxıldı. Atam da. Mən tək qaldım. Heç nə işitmirdim. Qışqıra da bilmirdim. Elə bir dilim tutulmuşdu. Sonra bilmirəm nə oldu. Elə bil, yuxuya getdim. İndi buradayam. Amma məni heç kim tanımır. Heç atamı, anamı da tanıyan yoxdur. Bu uşağın adı yoxdur. Yox. Bəs bu kimin övladıdır? Bütün Azərbaycanın. Hamı mənə baxıb kövrəlir. Mən onlara neynəmişəm? Heç adımı da bilən yoxdur. Hamı mənə nişanə deyir, Xocalı nişanəsi.